siz özünüz necə düşünürsünüz? Qeyd edilən risklər regionda qalır mı hələ də? Yəni elə bir təhlükə var mı? Yəni özümüz bilirsiniz ki, biz neçə illər erməni terroru ilə üzləşmişik və hal-hazırda erməni teröristlər keçib Azərbaycan ərazisində hansısa terror əməlləri ola bilsin İran tərəfindən, Ermənistan tərəfindən. Ümumiyyətcə, nəzəri olaraq sözsüz ki, belə bir hallar ola bilər olsun. Amma onu da qeyd eləmək lazımdır ki, Azərbaycanın təhlükəsizlik qüvvələri çox effektiv və güclüdür. Keçmişdə də zərərləşdiriblər bu iki sadaladığım ölkələr tərəfindən Azərbaycan ərazisində hansısa belə bir əməlləri zərərləşdiriblər. Və bunları nəzərə alaraq demək istəyirəm ki, Azərbaycan əlbəttə ki, bugün sabit ölkədir. Mən özüm gedib gəlirəm, Allah qoysa 22 mayda da gələcəm Azərbaycanda. Orada olarkən əlbəttə ki, bu təhlükələri görmürsən. Amma necə deyərlər, ola bilsin ki, Amerika Dövlət Departamenti və kəşfiyyat qurumları hansısa təhlükələri nəzəri olsa da belə görməkdədir.